nam bardzo. No i sądry, i sądry, tam też się proszę. Azerbejdżan jest i... Azerbejdżan jest i... Bu bir tamaşadır. Əslində orada olan 8 şəxsin heç bir günahı olmadığı, istər məhkəmənin özünə, istər Azərbaycan ictimaiyyətinə məlumdur. Sadəcə olaraq bu gənclər Azərbaycanda olan avtoritar rejimə qarşı mübarizə apardıqları üçün, ölkədə demokratik islahatlar tələb etdikləri üçün və islahatlar tələb edən gəncliyə rəhbərlik etdikləri üçün bugün həbsdədirlər. Və bilirik ki, bu insanlar haqqında Azərbaycan xalqı özü bəraət hökmü verib və bəraət hökmü verəcək. Rəşad Taxundov mənə zarafatla dedi ki, 7-lərin məhkəməsi indi 8-lərin məhkəməsi ilə əvəz olunub. Hesab edirəm ki, o tamamilə haqlıdır. Bizim məhkəməmizlə əlaqədar nəticələr nə cür oldusa, əminəm ki, nida işi ilə əlaqədar tutulan bu 8 gəncin də taleyi təxminən o cür olacaq. Bu məhkəmə prosesinin taleyi təxminən o cür olacaq. Yəni Avropa İnsan Hakları Məhkəməsi bu insanların heç bir günahı olmadığı barədə qərar çıxararaq bu insanlara bəraət verəcək. Təqsirləndə şəxslər ifadə verməndə imtina elədilər. Konkret olaraq Baxtiyar, ona görə də onun ifadələri elan olunur. Məhkəmənin gecikməsinin prosesdə təsiri oldu? Bir qədər gecikmə.